Anara, adam sevəndə özündən gedir. Heç mən indiyə qədər heç bir sevib özündən gedəni görməmişəm. Sən sevən görmüsən. Sözləri sənin. Sevən gözlər sənin. İnsan harda görmüsən Ali? Sevib özündən yıxılıb ustalıb orada. Çox. Olmusan sən də? Bunda demək olmur da. Xanım baxır evdə, amma hər halda niyə? Rüvət səndə olub, özündən getmirsən sevib. Mikrofona danış. Sevmək deyəndə ki... Özündən gedir, ürəkdən gedir. O dərəcəyə çatmamışam. Mən məni sevəni sevmişəm. Mən yəni heç vaxt sevmişəm. Özündən getmirsən, tutalmışsan. Yəni özümdən getmək belə ki, mən özümü sevirəm. Amma Şəm gözəl mahnıdır, Ali. Mən sevəndə özümü tərk edirəm. Yəni ki, hər bir fikirdən uzaqlaşıram. Ancaq sevgimin sevdiyi xanımı və yaxud bəyimi, ancaq onu düşünür də. Yəni ki, fikrində yalnız onu hər zaman götür-qoy edir. Sevir yəni, ürəkdən sevir. Söz olur. Yox, hədiyə olmayıbdır, amma... Nə qədər bu kişiyə pul verdi? Yox, bizim dostlarımız, orta dostlarımız var. Azad qardaşı, Pərviz qardaşı burada salamlayıram. Onlara? Ha, onlar çox istədi, bizi tanış elədilər. Bir mahnı eşitdim, gördüm bir yanıqlıq var bir gözəl səsində. Ha, dedim onlar üçün, mən mahnı vermirəm. Moskvada gözəl məclislərdə olmuşuq biz. Moskvada sən o qardaşların adı nə idi? Azad və Pərviz. Azad Pərvizə deyidin ki, o maşını bahalı maşın verirdilər də, bir dənə köhnə neçənci ilin maşını verirdilər. Bahalı maşınlar qalıb orada, orada necə gətirsinlər burada? Rəhman Əliyevə demək lazımdır. Bizim klipimizi Rəhman Əliyev çəkdi. Bizim rejissor klipimizi Rəhman Əliyevdir. Hə də, sadə. Mən neynirəm, yalandan gedim, haradansa maşın gətirim, çəkim, sonra da yalanı müzə çıxardasan. Ali, sən heç kəsdən toxmayacaqsan, bir dənə Şəbnəmlə, hə? Bir dən qız alladır, dəyər... Yox, yox, mən özünə demişəm. Mənim də o törtağım Şəbnəm Tozludur. Brilliant Anara deyər ki, belə elə... Yox, yox, brilliantdan zaddan məni alatmaq olmaz. Şəbnəm Tozludur. Mən alatdım, daha elə, mən alatdım.